Hal-hazırda biz Ağdam istiqaməti quzanındayıq və gördüyünüz kimi olduğumuz ərazidə bütün istiqamətlərə diqqətlə baxanda hamının əhval ruhiyyəsi tamam başqadır. Çox sadə bir səbəbi var. Səhər saatlarından etibarən bizim ordumuz Ağdam ərazisinə daxil olur. Bu informasiyanı biz çoxdan gözləyirdik. Bu informasiyanı burada yaşayanların hər biri çoxdan gözləyirdi və istədiyimiz oldu. Və hətta indi gördüyünüz kimi hətta maşınlar da üstündə Azərbaycan bayraqları var. Həmin o maşınlar bu istiqamətdə Ağdamı Quzanlı yaşayış məntəqəsinin hər bir istiqamətində hərəkət edirlər və bu sevinci hər bir şəxslə bölüşməyə dəyər. Mən indi istəyirəm ki, məhz burada Ağdamlar, onlarla da mübarisində söhbət edin. Məhz onlar illərlə gözlədiyi bir məqam var idi ki, nəhayət ki, istədiklərinə gəldilər, çatdılar. Və onlarla bu sevinci bölüşmək lazımdır. Hər vaxtınız xeyir. Aqsaqqa, hər vaxtınız xeyir. Necəsiniz? Sağ olun. Ağdam istəyir. Keçmiş komandir Mustafa İbisə Məhəmmədoğlu. Necə? Çox sağ olun, xoş gəlmişsiniz. Məlumatı aldıq. Bəli, bəli, aldıq. Biz Ali Baş Komandanımıza, hərbi hissələrimizə, öz minnətdarımızı bildiririk. Gün o gün olsun ki, gedək orada iştirak edək, yaxından, o yurdumuzu görək, edək. Şükür bugünəki, biz gördük bugünü. Çox buna şükür. Biz bütün Azərbaycan xalqına, hamısına minnətdarıq. O cümlədən ordumuza böyük minnətdarımızı bildiririk ki, belə cəsur, qorxmaz ordumuz var bizim. Onun qorxmaz Ali Baş Komandanı var. Necə deyərlər? Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan. Təbrik edirəm birincisi. Sizin də gözünüz aydın, bizim də gözümüz aydın. Allah prezidentimizə dəyvəsin. Mənim bir oğlum 4 nəvə müharibədədir. Bugün onların 4-də Ağdama girdilər. Gün o gün olsun onların da ancaq biz yerək. Bu hamısı İram Əliyevin hesabınadır. Ordumuzun hesabınadır, gənclərimizin hesabınadır, sizin hesabınızadır. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan Qarabağ. Gün o gün olsun evimizə qayıdaq. Siz necəsiniz? Yox, yox, gəlin. Sağ olun, gəlin. Necə, özünüzlə ağlamışsınız? Bən ağlamlıyam, 2-ci qrup Qarabağ əlliyim. Və döyüşmüşsünüz 1-ci Qarabağ müharibəsində. Bəli. Və 2-ci Qarabağ müharibəsində biz qalibiyik. Biz hamı qalibdir. Biz deyəndə Azərbaycan ordusu qalib, sağ olsun, var olsun, Azərbaycan ordusu var olsun, ordunun arxasında duranlar da var olsun, qələbə bizimdir, Ağdam bizimdir. Özünüz Ağdamlıydınız yoxsa hansısa bir kəndindən? Ağdam rayonu Başqərvənd kəndindən. Başqərvənd kəndindən. Və indi fikriniz nədir? Fikrimiz evimizə getmək. Ağdama. Elə şirin dediniz ki, onu evimizə getmək. Şirin olan şeyi şirin deyirlər. Ağzı olan kəlmə yoxdur buradakı. Mən belə başa düşürəm ki, o yerlərdə olub, o yerlərə getmək istəməyən heç... Heç o yeri döyür. O yeri döyür, bəli, əlbəttə ki. O yerlər kino lenti kimi gözümüzün qabağındadır. Ürəyimiz atlanır bu dəqiqə ora getməkdən ötürü. Hətta indi gedirik. Ancaq İnşallah, inşallah. Minaya görə, mina təhlükəsinə görə bu dəqiqə... Təmizlənəcək hamısın, gedəcək. Bax, belə həqiqətən də Ağdamların hər biri bu dəqiqə gözləyirlər. Gördüyünüz ki, bir bazıda yığışıblar, amma hər halda hər bir şəxs mütləq gözləyir ki, Ağdama getsin, Ağdam bizim evimizdir. Qarabağ Azərbaycandır.